Qazan şəhərinin mərkəzində Nərimanov küçəsi ev 52 ünvanında Azərbaycanın görkəmli ictimai və siyasi xadimi, diplomat, həkim, yazıcı, dramaturq, publisist, maarifçi Nəriman Nəcəfoğlu Nərimanovun xatirə lövhəsinin açılışı, Tatarstanın Azərbaycan Milli Mədəni Muxtariyyətinin səyləri və Respublika rəhbərliyi ilə birgə fəaliyyəti nəticəsində mümkün olur. Mərasimi açıq elan edən Tatarstanın Azərbaycan Milli Mədəni Muxtariyyətinin sədri Süfhan Əhədzadə qeyd etdi ki, dünya azərbaycanlılarının hər biri üçün bu cür əlamətdar və tarixi Respublika günündə xalqımız ümumilli lider Heydər Əliyevin 90 illik yubileyini qeyd etdiyi bir vaxtda Tatarstan azərbaycanlıları xalqımızın görkəmli oğullarından biri Nəriman Nərimanovun xatirə lövhəsinin açılışında bayram əhval ruhiyyəsi ilə toplaşıblar. Onun sözlərinə görə Tatarstan azərbaycanlıları bizim üçün vacib olan bu tarixi səbirsizliklə gözləyirdi. Süfhan Əhədzadə bu işdə əməyi olan hər kəsə, o cümlədən İldar Halikov başda olmaqla Tatarstanın Nazirlər Kabinetinə, Qazan Meriyasına, Mədəniyyət Nazirliyinə, Qazan Milli Arxiv İdarəsinə, Ədəbiyyat və İncəsənət İnstitutuna, həmçinin Azərbaycan Mədəniyyət və Turizm Nazirliyinə və şəxsən Əbülfəz Qarayevə, o cümlədən Moskvadan gələn qonaqlara, Azərbaycan İctimai Təşkilatlarının nümayəndələrinə, arxiv materiallarını təqdim etdiyinə və sıx əməkdaşlığa görə isə Nəriman Nərimanovun Bakıdakı Xatirə Muzeyinin direktoru Kəmalə Hüseynovaya xüsusi təşəkkürünü bildirdi. Tatarstan Mədəniyyət Nazirliyinin Professional İncəsənət Şöbəsinin rəisi Zülfira Salixova xatirə lövhəsinin açılışını Qazan şəhəri və bütün Respublika üçün əlamətdar gün olduğunu bildirdi. O, Tatarstan Mədəniyyət Naziri Ayra Sibagatulinin təbrikini oxudu. Qazanın Vahidovski və Volqa ətrafı rayonları administrasiyası başçısının müavini Alsu Asadulina, xalq şairi Tatarstanın Dövlət Şurasının deputatı Robert Minnulin, Tatarstan Xalqlar Assambleyasının icra şurasının rəhbəri Nikolay Vladimirov, Azərbaycan Mədəniyyət və Turizm Nazirliyinin baş məsləhətçisi Rəşad Əliyev, Azərrus Federal Milli Mədəni Muxtariyyətinin vitse-prezidenti Rafael Babayev, Tatarstan-Azərbaycan Milli Mədəni Muxtariyyəti Ağsaqqallar Şurasının sədri Rəfail Həsənov, Azərbaycan Milli Mədəni Muxtariyyəti İdarə Heyətinin üzvü Ceyhun İsayev, Azərbaycan Milli Mədəni Muxtariyyəti İdarə Heyətinin üzvü şair İsaq Dağlı, Nəriman Nərimanovun həyat və yaradıcılığı haqqında danışdılar. Tədbirdə həmçinin Azərbaycan Respublikasının Rusiya Federasiyasındakı fövqəladə və səlahiyyətli səfiri Polat Bülbüloğlunun Tatarstanın baş naziri İldar Halikovun adına təşəkkür məktubu səsləndirildi. Xatirə lövhəsinin təntənlə açılışı isə Robert Minnulin və Rəşad Əliyevə həvalə olundu. Açılış mərasiminə Tatarstan Respublikası Prezidenti Aparatının Milli Siyasət üzrə İdarə Rəisinin müavini Yevgeni Yefimov, Türkiyənin Kazandakı başkonsulu Sabri Tunci Angılı, İranın başkonsulu Rəsul Şayan, Tatarstan Xalqlar Dostluğu Evinin direktor müavini Azad Abzalov, Xarici Əlaqələr və Turizm Komitəsinin sədr müavini Ruslan Qaripov və digər rəsmi şəxslər təşrif buyurmuşdular. Qonaqların diqqətinə həmçinin bədii nömrələr təqdim olundu. Daha sonra tədbir iştirakçıları Tatar xalqının görkəmli şairi Qabdulla Tuqayın paytaxtın mərkəzi parklarından birində ucaldılmış abidəsi önünə tərs çiçəklər düzdülər. Bundan sonra Qazanın Ağbars Gənclər Mərkəzində Tatarstanın Azərbaycan Milli Mədəni Muxtariyyətinin təşkil etdiyi Respublika gününə, Azərbaycan Demokratik Respublikasının 95 illiyinə həsr olunmuş möhtəşəm bayram konserti baş tutdu. Bayram tədbiri Rusiya və Azərbaycanın dövlət himnləri, sonra Azərbaycan Demokratik Respublikası və Azərbaycan xalqının ümummilli lideri Heydər Əliyevdən bəhs edən filmin nümayişi ilə başladı. Açılış mərasimində çıxış edən Azərbaycan Milli Mədəni Muxtariyyətinin sədri Süfhan Əhədzadə, Milli Mədəni Muxtariyyətin fəaliyyəti barədə qısaca məlumat verdikdən sonra Azərbaycan Demokratik Respublikasının 95 illiyi, Heydər Əliyevin 90 illik yubileyi və Nəriman Nərimanovun Qazanda xatirə lövhəsinin açılması münasibətilə iştirakçıları təbrik etdi. Tatarstanın Xalqlar Assambleyasının sədr müavini Nikolay Vladimirov Azərbaycanlıların Tatarstan cəmiyyətinə yüksək inteqrasiya səviyyəsindən danışdı. Onun sözlərinə görə Tatarstanda 10 minə yaxın azərbaycanlı, Rusiya vətəndaşı və 10 min Azərbaycan vətəndaşı yaşayır. Və Azərbaycan Milli Mədəni Muxtariyyatı hamıdan qat-qat seçilən səviyyədə çox fəaldır. Tədbir yerli və Azərbaycandan olan musiqiçilərin ifasındakı konsert proqramı ilə davam etdirildi. Yerli Buta və Xəzər rəqs kollektivlərinin rəngarəng çıxışları, eləcə də Azərbaycandan dəvət olunmuş xanəndə Elnarə Abdullayeva və Aşıq Əlinin unudulmaz çıxışları xüsusi rəğbətlə qarşılandı. Raman Ağayev, Cəlil Əliyev,
İnteraz, Tatarstan Respublikası, Kazan.